Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində mövcud olmuş qanunsuz erməni silahlı birləşmələri tərəfindən ötən müddətdə törədilmiş terrorçuluq, sülh və insanlıq əleyhinə, habelə müharibə cinayətləri ilə bağlı kompleks araşdırmalar aparılır. Əvvəllər azadlıqları məhdudlaşdırılmaqla Xankəndi şəhərində yerləşən 3 saylı uşaq xəstəxanasında saxlanılmış azərbaycanlı əsirlərə və beynəlxalq humanitar hüquqla müdafiə olunan başqa şəxslərə işgəncə verməkdə, eləcə də sülh və insanlıq əleyhinə, müharibə cinayəti kimi digər ağır cinayət əməllərini törətməkdə, həmçinin qanunsuz erməni silahlı birləşmələrinin fəaliyyətində digər formada iştirak etməkdə şübhəli bilinən Biqlaryan Raşid Aramayisi Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 112, 113, 115.2, 279.1 və 318.1-ci maddələri ilə ittiham olunaraq həbs edilmişdir. Qeyd olunan işgəncələrə məruz qalmış həmin şəxslər müəyyən edilərək, hazırki cinayət işi üzrə zərər çəkmiş şəxs qismində tanınmışlar. Dindirilməsi zamanı təqsirləndirilən şəxs Raşid Biqlaryan 1992-ci ilin fevral ayında Xocalı faciəsinin törədilməsində iştirakçı olması barədə məlumat verərək bildirmişdir ki, 25 fevral 1992-ci il tarixində Ermənistan Silahlı Qüvvələri və onların tabiçiliyində fəaliyyət göstərən qanunsuz erməni silahlı birləşmələrinin Xankəndi şəhərindən mülki əhalinin sıx yaşadığı Xocalı şəhərinə etdikləri hücum vaxtı qabaqcadan qurulmuş plana uyğun olaraq sağ qalmış azərbaycanlı dinc sakinlərə təhlükəsiz qaydada Əsgəran rayonundan keçməklə Ağdam rayonu istiqamətində gedə biləcəklərinə dair yalan vədlər verilmiş, 26 fevral 1992-ci il tarixində özünün də daxil olduğu həmin silahlı birləşmələr azərbaycanlıları kütləvi qırğına məruz qoymaq məqsədi ilə Qarqarçayın sahili boyunca Ağdam rayonuna doğru hərəkət edən əksəriyyəti qadın, uşaq və yaşlı insanlardan ibarət 200 nəfərədək mülki şəxsi Əsgəran qalasına yaxın ərazidə pusqaya salaraq avtomat silahlardan atəş açmaqla qətlə yetirmişlər. Cinayətkar dəstə üzvləri tərəfindən həlak olanların üzərlərindəki şəxsi əşyalar talan edildikdən sonra onların meyitləri Əsgəran qalası ətrafında basdırılmışdır. İfadənin yerində yoxlanılması istintaq hərəkəti zamanı Raşid Beqlaryan mülki əhaliyə qarşı cinayət əməllərinin törədildiyi yerlərə əyani şəkildə göstərərək bu barədə ətraflı məlumat vermişdir. Azərbaycan 1992-ci il fevralında Xocalı şəhərinin əhalisinə bildirmişdilər ki, onlara Ağdam tərəfə getmək üçün yol verəcəklər. Canaparentalu toğun qınan depi Ağdam. Dramasin imatçilin əskərəni. Bu barədə Əsgəran bölüyü bilirdi. Başdı, yev, öncədən əhalinin gəlməsini gözləyirdilər. Handipel Xocalı Qaraki Joğurtin. Xocalı Joğurtin Xoskentuvel Xocalı sakinlərinə söz vermişdilər ki, Vıtangneri təhlükəsi şəkildə onların Ağdama getməyinə icazə verəcəklər. Ancaq sonradan məlum oldu ki, Xocalı cəmatını aldadı bunlar. İraqanın aytbeşi xapelin joğurtin onlar o hasarın yanında Xocalı əhalisinin gəlməyini gözləyirdilər ki onlar burada güllələsinlər. Xocalı joğurta verevit. Xocalı əhalisi çayın sahili ilə gəldi. Qalanın yanında erməni əskərləri ilə qarşılaşdılar. Güllələnmə yerini indi sizə göstərəcəm. Bu, Xocalı cəmatına verilən dəhliz idi. Onlar bu dəhliz vasitəsilə Ağdam tərəfə çıxmalı idilər. Hansı istiqamət hərəkət edirdilər? Oradan aşağıya dəhlər. İlk olaraq buradan atəş açmağa başladılar. Sonra Xocalı sakinləri yuxarı qalxmağa başlayanda o tərəfdən də atəş açmağa başladılar. İki tərəfdən atəş açmaqlar. Təxminən nə qədər Xocalı sakinə var idi? Təxminən 150 nəfər. Uşaqlar da var idi, qocalar da var idi, qadınlar da var idi. Atəş açmağa başlayanda qadınlar və uşaqlar qışqırmağa başladılar. Qoralıq. Ondan sonra hamısı dağılışdılar. Yarısı o tərəfə, yarısı bu tərəfə. Xilas ola bilənlər Ağdam tərəfə getdilər. Xilas ola bilməyənlər burada qaldılar. Atəş açandan sonra onlar meyitlərə yaxınlaşdılar ki, ölüb-ölmədiklərini dəqiqləşdirsinlər. Ölməyənlərin üzərinə yenidən atəş açırlar. Sonra onlar qiymətli əşyaları meyitlərin üzərindən çıxarmağa başladılar.
Bu ərazi Xocalı sakinlərinin deyiləri ilə dolu idi. Meyitlər burada təxminən bir həftə qaldıqdan sonra Əskəranın erməni sakinləri artıq şikayət etməyə başladılar ki, meyitləri basdırmaq lazımdır, xəstəlik yayılmasın. Hazırda qeyd olunan cinayət əməlləri ilə bağlı araşdırmalar davam etdirilir.